Radyo'ya beraberdim. Sabahınız hayır olsun, gününüz uğurlu başlasın. 10.00'ı görsədirsən. Əminik ki, hər zaman olduğu kimi hər şey daxil verilişini izləyirsiniz. Bax belə, səhərimizi Bakirəks ilə açdıq. Sabahınız bir daha xeyir olsun. Bu günləri çox maraqlı. Amma rəqs qrupu maşallah olsun operativdirlər. Ümumiyyətlə, nə rəqs varsa hamısı hazırlıqlıdır. Sadəcə gecə ilə zəng vururuq ki, təcili bizə Bakı rəqsi lazımdır. Hər şey də hazır. Dərslər efrimizdədir. Çox sağ olsunlar. Buradan yenə də bütün kollektivi salamlayırıq və təşəkkür edirik ki, hər zaman yanımızdasınız. Nə lazım oldu da yox sözünü sizə, yox kəlməsini eşitmirik sizdən. Bugün nələr olacaq? Dahtı mətbəxtdən danışacaq mı? Danışacaq. Çünki Nuş olsun verilişinin gözəl aparıcısı Ağa Kərim bizimlə bərabər olacaq. Amma gözləyir ki, biz onu bugün yormayacaq, amma gözləməsin. Aşbazla bərabər gəlib ki, özü rahat əyləşsin, aşbaz bütün işləri görsün. Mən icazə vermərəm. Mən icazə vermərəm ki, Adil bugünləri tək yeməklər hazırlasın. Xeyr, hazırlamayacaq tək. Bugünləri Ağa Kərim istəyir bəyli kostümündə gəlsin verilişimizə. Yenə də mətbəxtdə mən onu sınaqdan keçirəcəm. Mən deyim dünənləri... Bax, Xəzər ailəsi onu illərlə o mətbəxtdə sınaqdan keçirir. Mən əslində dünənləri Ağa Kərimin evdə verilişinə uzanıb baxıram. Ay Allah, necə dadlı yeməklər pişirmişdi. Özü də ən mənə əsəbləşdirən yeri harasıydı. O ciyəri pişirib eləyib, özü yiyirib. Bütün əsəblərim görürəm. Niyə axı, mən verilişim, onun verilişindən sonra deyil. Amma bizdə Ağa Kərimin pavilyonlarımız yaxın olduğu üçün nə edirik biz? Hər şey daxil, dərhal bizim studiyamızdan sonra keçid alır Ağa Kərimin studiyasına. Çünki artıq mətbəxtdə o daxtı yeməkləri hazırlanandı. Bütün qoxusu Xəzərdədir. Düzdür, ondan dada bilmirəm. Ağa Kərim, fikirləşirəm, gələn ildən biz sənlə yerlərimizi dəyişəcəyik. Sən olacaqsan səhər, biz səndən sonra efirə aparacaq ki, heç olmasa dada bilək. Amma bizim şox xəbərlər var. Şox xəbərləri izləyirik, daha sonra Bakı mətbəxinə bir baş çəkəcəyik. Adət ənənəsinə bir baş çəkəcəyik. Ümumiyyətlə, Bakılılar qıraqdan qız alır, almır, soruşacaq. Onun üçün də hazırlıqlı olur. Amma məncə artıq məlum da alır, almır. Amma şox xəbərləri izləyirik, daha sonra yenidən sizinlə studiyamızda bərabər olacaq. Əməkdar artist Ruhəngiz Musəvi sosial şəbəkədə arxiv fotosunu paylaşıb. Şəkildə əməkdar artist Mehriban Xanlarova da yer alıb. Aktrisanın şəkli müzakirələrə səbəb olub. İzləyicilər Xanlarovanı tanımadıqlarını, onun çox dəyişdiyini yazıblar. Qarabağ komandasının hücumçusu Mahir Mədətov toy məclislərinin birində fotokameramız tərəfindən görüntülənib. Futbolçu gecəyə prodüser atası Anar Mədətov və iş xanımı anası Elnure ilə qatılıb. Məlikə xanım deyir ki, Ramiz Məlikov dizin-dizin sürünüb, atamın, anamın qəbrinin üstünə gəlib, üzr istəməlidir. Çünki o jurnalistlərə açıq-aydın açıqlama verərək bildirib ki, sənin ananı da atan əxlaqsızlıq üstündə boşuyub. Bunu xalq artisti Məlikə Əsədovanın vəkili Tağı Hüseynov deyib. O vurgulayıb ki, tərəflərin növbəti məhkəmə prosesi keçiriləcək. Hüseynovun sözlərinə görə, əgər Ramiz Məlik dizin-dizin sürünüb, aktrisadan üzr istəməsə, məhkəmə prosesləri Hələ uzun müddət davam edəcək. Ramiz Məlik aktrisanın ünvanına tənqid yağdıraraq bildirib ki, xalq artisti adını daşıyan şəxs sosial şəbəkələrə açıq-saçıq, eləcə də mini şortiklə çıxmamalıdır. Onun sözləri Əsədovanı özündən çıxarıb və o Ramiz Məliki məhkəməyə vermək qərarına gəlib. Əsədova Məlikdən şərəf və ləyaqətin təhqirinə görə 200 min manat məbləğində təzminat tələb edir. Rəqqasə və aktrisa Aksana Rəsulova yeni fotosesiya etdirib. Aksananın şəkillərdəki qeymi və aksesuarları xüsusi diqqət çəkib. Belə ki, rəqqasə Payız Mələyi adlı fotolayihəsi üçün fotoqraf Araz Bağırovun obyektivinə poz verib. Rəsulovanın paltarlarının müəllifi modelyer Şəlalə Maksudovaya, qrimi isə stilist, vizajist Nura Babayevaya aiddir. Son zamanlar avtomobilində gənc qızla görüntülənən müğənni Rafet Elroman şorgöz olması ilə bağlı deyilənlərə cavab verib. İfacı qızlarla çay, qəhvə içirik, siz çəkəndə qızlar da qaçır deyib. Son vaxtlar məni birlikdə çəkdiyiniz qadınların hamısı dostumdur. Birlikdə söhbət edib çay içirik, amma siz bizi çəkəndə onlar da mənimlə görüşməyə çəkinirlər.
Müğənni Sərdar Ortaç özündən 22 yaş kiçik xanımı, İrlandiyalı model Chloe Loganla restoranların birindən çıxarkən görüntülənib. 47 yaşlı ifaçı xanımını yola gətirdiyini və gələn il ata olacağını bildirib. Xatırladaq ki, 2014-cü ildə ailə quran sənətçi 3 ildir uşaq sahibi olmaq istəsə də, amma Chloe karyerasını davam etdirdiyi üçün bu fikri qəbul etməmişdi. Qeyd edək ki, Sərdar 2014-cü ildən dağınıq skleroz xəstəliyindən əziyyət çəkir. Son zamanlar xəstəliyinin daha çox dərinləşdiyini vurğulayan sənətçi tez-tez xəstəxanadan paylaşdığı fotolarla sevənlərini qorxudur. Instagram sosial şəbəkəsi geridə qoymağa hazırlaşdığımız 2017-ci ildə ən çox izlənilən 10 məşhurun adını açıqlayıb. Sosial şəbəkəyə görə insanlar bu il daha çox Selena Gomez-i axtarıb və onun fotoları ilə maraqlanıblar. İfaçı il ərzində hesabına ən çox şəkil yükləyən və ən çox da bəyəni toplayan tanınmış kimi siyahıya liderliyə edir. Cristiano Ronaldo 116 milyon izləyici ilə ikinci və Ariana Grande 115 milyon izləyici ilə üçüncü oldu. Kendall Jenner isə 84 milyonla sonuncu sırada yer aldı. Victoria's Secret'in mələklərindən biri olan model Stella Maxwell ötən gün New York'da təşkil olunmuş partiyaya qatılıb. 27 yaşlı model gecəyə qara transparan libasda qatılıb. Al paltarı da geyinməyən Stella heç nədən çəkinməyərək kameralara cəsarətli pozlar verib. Hər dəfə açıq-saçıq geyimləri ilə diqqət mərkəzində olmağı bacaran Maxwell bu dəfə istəyinə nail olub. OK jurnalı Londonda Beauty Awards mükafatlandırma gecəsi keçirib. Gecənin ən diqqət çəkən qonağı qırmızı libası ilə aktrisa Demi Rose olub. Təqdimata qırmızı libas seçimi edən aktrisa dekoltesindən və uzun yarığından bu dəfə də vazgeçməyib. Demi'nin libası modelyer Nadine Mirabi tərəfindən hazırlanıb. Dünya turuna çıxan müğənni Lady Gaga istirahətindən də qalmır. İfaçı Miami-də dincəlir. Çimərlik fotolarını sosial şəbəkədə paylaşan Lady Gaga dünya turunun reklamını da edib. Müğənni İbrahim Tatlısəs sonradan qəbul etdiyi qızı Dilan Çıtakın ailə qurmasına razılıq verib. Sənətçinin qızı müğənni Levent Dörtərə ərə gedəcək. Dilan jurnalistlərin toy tarixiniz dəqiqləşib sualına əsas odur, atamın icazəsini aldıq cavabını verib. Çıtak toy hazırlıqlarına başlayıb. Qeyd edək ki, İbrahim Işıq Çıtakla qeyri-rəsmi münasibətdən dünyaya gələn qızı Dilan Çıtakı uzun illərdir ki, qəbul etmirdi. Ötən gün Amerika Birləşmiş Ştatlarında məhkəmədə dindirilən Cənubi Azərbaycanlı iş adamı Rıza Zərabın müğənni həyat yoldaşı Ebru Gündeşə həbsxanada xəyanət etməsi üzə çıxmışdı. Xəyanətin üzə çıxmasından sonra boşanmaqda qərarlı olmayan Ebru vəkilini təlimatlandıraraq ayrılmaq qərarına gəlib. Rızanın məhkəmədə Ebru haqqında dediyi digər fikirləri də diqqət çəkib. O ifadəsində həbsxanaya qadın gətirmək üçün rüşvət verməsini boynuna almaqla yanaşı, xanımına görə Türkiyədə tanındığını bildirib. Həyat yoldaşım Türkiyənin məşhur sənətçisidir. Bu səbəbdən hər zaman ictimaiyyətin gözü önündə olurdum. Rızanın bu sözlərlə nə demək istədiyi anlaşılmayıb. Sözün baş rol ifaçısı Tolga Sarıtaşa it hücum edib. Xəstəxanaya aparılan aktyorun dodağına tikiş qoyulub. İt Tolgaya çəkiliş meydançasında cumub. Dəvətlərin birinə qatılan Sarıtaş jurnalistlərə açıqlamasında tikiş qoyublar. Ciddi bir şey deyil, tikişin izi də qalmayacaq deyib. Son vaxtlar həddindən artıq arıqlaması ilə diqqət çəkən 31 yaşlı aktrisa Ruby Rose 44 kilogram çəkiyə düşüb. Yeni filmi Pitch Perfect 3-ün qalasına qatılan aktrisa görünüşü ilə hər kəsi qorxudub. Qara libas geyinən Ruby'nin bir dəri bir sümük qalması diqqətdən qaçmayıb. Sosial şəbəkə istifadəçiləri Rose'a istimarışlar yollayaraq səhhəti ilə bağlı təlaşlandıqlarını, ailəsinin və dostlarının aktrisanı çəki almağa təhrik etməli olduqlarını yazıblar. Futbolçu David Beckham'ın stilist həyat yoldaşı Victoria Beckham bu dəfə London küçələrində görüntülənib. 42 yaşlı stilist geyimi ilə yenə ətrafdakıları heyran edib. Qara palto və qara şalvarda olan Victoria geyiminə rəng atmaq üçün bordo rəngli klaç və ayaqqabı seçib. Beckham klasik üslubu ilə göz oxşuyub. Bax belə, davam edirik.
bildik. Amma qonaqlarımızı dəvət etmə zamanı gəldi, çatdı. Bu günləri Bakı gününü elan etmişik. Siz studiyamızda əyləşən bizdən başqa, sastavımızdan başqa hər kəs Bakılı olmalıdır. İlk qonağımızı dəvət etmək istəyirəm. İlk qonağımız elə qoy aşbazımız Ağa Kərim olsun. Niyə? Çünki mən sözümün üstündə dayanan qızlardanam. Dedim ki, o mətbəxtdə bugün yemək pişirəcək, yemək pişirəcək. Vaxtını da almayaq o zaman. Ağa Kərim. Xoş olsun, hamınıza xoş olsun, ey. Xoş olsun, əhvalınız xoş olsun, ey. Xoş olsun, hamınıza xoş olsun, ey. Xoş olsun, əhvalınız xoş olsun, ey. Dileyler, hoş arzular, birbirine kavuşsunlar. Sah dileyler, hoş arzular, birbirine kavuşsunlar. Dinem, haçan bak kismet olacak ki, ben elimde sizi təbrik eləmək üçün şiirini gətirim. Üzümə vurursan. İndi sən özə atın bir nişanlandın. Qabaq nişanlanmışsan deyə indi sən bizim üzümüzdən mi vuraxsan? Amma Allah xoşbəxt eləsin. Var olun, çox sağ olun. Onu da vurğulayım ki, hədsiz dərəcədə o video rolik izlənildi. Həm bizim səhifəmizdə, həm ümumiyyətlə haranı açırdımsa o evlilik təklifinə rastlaşırdım. Allah xoşbəxt eləsin. Amma o qədər dünyada ilk dəfə idi də bir aparıcı öz verilişində kiməsə evlilik təklifi. İlkləri imza atan oğlan sözləm, maşallah olsun. Yəni, bunda da bana mənə dəstək olduğunuza görə. Sən nişanını pişirib. Mən ölmüşəm, bəyəm o pişirsin. Əli bala batıb sən. Yəni, bundan sonra fikirləşirəm ki, ancaq özü pişirəcəksən. Ancaq. Yeri gəlmişkən də, mən də. Ölmək var, dönmək yox. Yəni, əgər sən deyirsənsə, mən ölmüşəm ki, o pişirsin. Onda bu günlərdə studiyamızda az da olsa bişirəcəksin. Mənim gözüm üstə, baş üstə. Əlindən düşəcək. Ver! Sən yox, sən yox. Dur bir köməklə, görsən Ağa Kərim nə deyir. Əyləşdirək səni. Rəhmət olmasın. Amma mən diyetik piroqu istəyirdim. Ay Ağa Kərim. Diyetik piroqu çatdırım, çünki Ağa Kərimin işləri çox olduğu üçün. Gəl belə eləyim, mən ikinci gün sizi üçün qəşəng bir diyetik. Pitişi Malako göndərəcəm. Yox, diyetik Malako istəmirəm. Keçin və eləmişdi bizim üçün. Aha, eləyərim. Ondan göndərəm. Özü də mən istədiyim, Ağa Kərim doğrudan da o tortun sifarişini, piroqun sifarişini daha doğrusu, o qədər insan məndən istədi. Çünki tort əlimdə bütün salonları, restoranları gəzirdim ki, mən ancaq cicik tort yiyə bilərəm, bu mən Ağa Kərim. Yəni, nömrəni kimə verdimsə, sağ olsun, heç kəs o tortdan bişirmədi. Dedi, biz sifariş qəbul etmirik. Amma əsas odur ki, bizim sifarişlərimiz qəbul olunur, Ağa Kərim. Səhvəti. Amma aşbazımızın yanına yaxınlaşaq. Ağa Kərim, mən istəyirəm, sən də gələsən bizim yanımıza. Yaxınlaşaq, dərhal işini təqdim eləyək ki, artıq işinə başlaya bilsin ki, vaxtımıza, zamanımıza az qalıb. Bu günlərim, mən istəyirəm, Adil Cəfərov, sabahınız xeyir olsun. Bizim dəyərli aşbazımızdır. Adil Cəfərov mənim həmkarım. O, başqa yerdən gəlib. Haradan gəlib? Başqa yerdən. Başqa yerdən gəlib. Yəni, restoran adələdir. Hə, restoran... Olmuşam orada. Sən buralar deyirlər, deyirəm, başqa yerdəyəm. Deyir ki, nəsər yəni başqanın haradasın? Deyirəm, başqa yerdə. Allahım da olsun, başqa yerdəyəm. Ondan sonra sözü açmışam. Demişim ki, o restoran da əslində. Demək, onda mən sizin əl qabiliyyətinizi bilirəm. Çünki dəfələrlə orada olmuşuq. Bu günləri nələr hazırlanacaq? Bu günləri Bakı mətbəxinə uyğun xüsusi yeməklərimiz olacaq. Xüsusi, mən burada artıq görürəm ki... Bu düşmədə... Bizim haradan gəlib bu düşbədə? Fatməyə kəndində. Özdə bizim vüqar var, şəfiyyəm. Özü gecə ilə oturub, onları bir dənə necə lazımdı qəşən büküb. İlan varam ki, bunu şəfiyyəm büküb. Şəfiyyəm özü büküb. Səhərə kimi. Gözləri şib onu, görmürsən. Demək, amma mən nə istəyəcəm? Bir dəfə sən bizim üçün verilişdə düşbərə hazırlanmışsan. 54 dənə bir qaşığa. Bəli. Bu günləri səndən bir xaişim olacaq ki, düşbərəni sən hazırlayırsan. Soruş, niyə? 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 Çünki mən o düşbərənin dadını artıq sən bişirəndə bir öyrənmişəm deyəm. Təkrar onu kiminsə hazırladığı qaydada sevməyəcəm. Bəli, ilk kimdə dadına baxmışamsa, o dadı da yenidən hiss etmək istəyirəm. Düşbərə sənin boynunda. Amma o biri digər yeməklərimiz nədir? Görürəm, qazan çoxdur yeməklərdə danışmışam. Ay, yarpaq dolmasını da sevirəm. Hansı ətdəndir? Qoyun ətdəndir. Yox, sevirəm onda o zaman. Heç də olmaz. Növbəti yeməyimiz? Növbəti yeməyimiz xingəl olacaq. Hansı xingəldən olacaq? Yarpaq xingəl. Yarpaq xingəl, ölümüzü yayacaq.
Gürcəmiz olacaq. Öz yayıcı, öz üçüncü. Axtarıram, görüm, doğrudan özü yayacaq, yoxsa yox. Gürcü. Maşallah. Gürcə. Gürcə olacaq. Gürcə olacaq. Sonra fincan olacaq. Yəni, siz bugün studiyada nə eləmək istəyirsiniz ki, mən belə... İndi Adil görək nə inir də, əsas Adildir. Adil, onda bugünləri biz sizi yormuruq. İnşallah ki, hamısını çatdırarıq efirimizin sonuna kimi. Amma düşbərəmi sən mütləq hazırlayırsan. Düşbərə mənliydi. Mən sizə təşəkkür edirəm gəldiyiniz üçün. Zaman-zaman geri gəlmişkən açanda da bizim xəngərimizi məni çağırın burada olum ki, biz təqdim edə bilək. Hə, gəl, hələ düşbərəni hazırlamayaq. Biraz da qoy çay için sonra düşbərə yiyəcəm. Növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız... Dəvət edək, sonra artıq söhbətlərə keçək. Mən istəyirəm Cahan qrupu qorxsun. Aha, niyə? Qorxsun niyə? İdmançı dərkən. Yəni, o elə belə idmançı deyilə, onu da vurgulayım. Karatə üzrə şöhrət orucunu. Avropa çempionu. Avropa oyunlarının, İslam oyunlarının qalibidir. Davamını gətirim. Mən fikirləşirəm ki, kifayətdir, çünki ardını gətirsəm, bu studiyada siz olmayacaqsınız. Ayxan Mamay bugün bizimlə bərabərdir, sabah xeyr olsun. Təşəkkür edirik. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Hər birinizi salamlayıram. İnşallah maraqlı bir iş alınır. İnşallah maraqlı bir iş alınacaq. Çox maraqlıdır ki, mələ. Uşaqlarım dərhal bir idmançı görən kimi başlayırlar ürəklə oxumağa ki, nə isə ola bilər. Fəxrimizdir. Təbii ki, fəxrimizdir. Sağ olun. Çox sağ olun. Əyləşdirək sizi. Mən bunları da bacarmıram. Növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız Respublikamızın əməkdar artisti. Bugünləri Bakının qara gözlü qızları oxuyacaq bizim üçün. Niyə? Çünki Hengiz xanım, Müsəvi bizimlə bərabərdir. Sabahınız xeyr olsun, xoş gəlmişsiniz.
yaşım boğar səni, həsrət yalvardar səni. Hələ bu harasıdır, qəlbini sıxacağam. Sən gedib susacağam, evini yıxacağam, evini yıxacağam. Hələ bu harasıdır. Evini yıkacağım, evini yıkacağım, hələ bu harasıdır. Evini yıkacağım, ay evini yıkacağım, bu hələ harasıdır. Teşekkür ederim. Çok sağ ol. Çok güzel qarqış idi sər-sər. Məzəli, məzəli mahnıdır bu. Bakının qara gözlü qızları olacaq bugün. Can, istəyirsiniz oxuyaram onu. Hə, istəyirik. Mütləq niyə? Çünki bu günləri bizim mövzumuza, günümüzə çox yaraşır mahnı. İstəyərik ki, olsun. Qız olan, qız oturan kişi yaşıdır. Deyəsən, 70-i bir dənə ağzında yox dişi. Bir utan qızına aşıq olarmı adam? Bir utan qızına. Yaşıdır, deyəsən 70-i bir dənə ağzında yox dişi. Bir utan qızına aşıq olarmı adam? Ədə bu mikrofonu heç olmazsa çək bu tərəfə danışdı. Vallahi sizin ağzınızda bir dənə də dişiniz olmayacaq. Bu belə düşünürəm, belə görürəm. Maşallah, qızlarım, mənim gözəl qızlarım. Buyurun. Əvvəla hamının sabahı xeyriyyə olsun. Tamaşaçılarım, Xəzəri sevənlərin. Bu mahnı ilə qızım, harada məni görürlər? Bilirəm ki, bunu deyir. Rüyəngiz xanım, sizin bir dənə mahnımız var. Mən o qədər mahnı oxumuşam, amma bu mahnı yadda qalıb. Bu mahnını mən oxumamışam. Zeynəb xanım Xanlarova, Gülağa. Amma mənim ifamda yaddaşlarda qalır. Bəli, çox sağ olun. Sizin ifanızda bütün mahnılar yaddaşlarda qalır. Növbəti qonağımızı dəvət edək. Bizim gözəl muğam ifaçımız Ehtiram Əliyev bizimlə bərabərdir. Yeri gəlmişkən Əli boş gəlməyib. Bakı alvası gətirib bizim üçün. Cahan qrupun alvasını yəy inşallah. Yəyə bizim niyə? Ehtiram bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Ölər yaşamayam, ay Bakı sənsin. Bakı durməz, gəlimiz Bakıda balasıyam. Ölərəm yaşamayam, ay Bakı sənsin. Bakı durməz, gəlimiz Bakıda balasıyam. Təşəkkür edirik. Yeri gəlmişkən mütləq söyləmək lazımdır ki, Bakı toylarında ən belə deyək, aktual müğənni. Bəli. Bəli. Çox sağ olun, minnətdaram mən də dəvətiniz üçün. Mən də hər bir kəsi salamlayıram. Təşəkkür edirik. Çox sağ olun bir daha. Gəlin sizə əyləşdirək, çünki biz müğamı ikinci hissədə inşallah dinləyəcəyik sevə-sevə. Növbəti yeri gəlmişkən Bakılılar əyləşib də burada. Düzdür, yox, səhvdir. Ayıb olar. Ayıb olar təbii ki. Toyunun görüntülərini də yeri gəlmişkən biz təqdim eləmişik. Bakı toyları çox maraqlı olur. Ağa Kərim, inşallah ki, sənin toyunda da elə maraqlı keçəcək, elə də iştirak edəcək. Amma kişi toy istəndir də biz. Kişi toy eləyəcəm, yox. Bakı toy isə kişi toy olmalıdır. Biz orada nə obrazda gələcək? Yox, xanımlar da sonrası da olacaq, indi kampaniyası da olacaq. Əvvəl bir kişi toy olmalıdır ki. Kiftəst olun da eləşir. Elə bilirəm, deyil, xanımla kiftəsdə olun, dəyələşir, istəyəm, deyil, bilirəm, mən poz baş edirəm. Sən demə, mən yeməyəcəmi, mən biçirməliyəm. Amma əminəm ki, az sonra siz də yetərincə danışacaqsınız. Mən istəyirəm növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız ümumiyyətlə adı ilə artıq sözü deyir. Hansı sözü deyir, dəvət edeyim, o mahnı ilə gələcək. Siz əziyyət çəkməyin. Mən sizə bu günləri əziyyət verməyəcəm, yormayacam. Növbəti qonağımız isə Ceyhun Bakinski bizimlə bərabərdir. Sabahınız xeyr olsun. Bayramıdır eller, laleler bayrağıdır.
Gülşen bayramıdır ellerin, laleler bayrağıdır çöllerin. En şirin nağmeleri söyleyek, kuşları yollarında beyleyek. Sesimiz her tarafı bezesin, gülüşler çiçeklere benzesin. Bu düşen bayramıdır ellerin, laleler bayrağıdır çöllerin. Ulduzlar fişekleri kölgesi, yurdumuz ışıkların ülkesi. Bu düşen bayramıdır ellerin, laleler bayrağıdır çöllerin. Bayramlar çok yaraşır bir hisare, bayramdan ekme yağır düzlere. Grupuna yeri gelmişken yeniden teşekkürler düşürük. Uşaqlar deyəsən həyəcanın tün ayaqları dolaşdı, aləmi qatdılar bir-birinə. Görməyən kimi səmanız dərhal gördüm ki, aləm zəyib bir-birinə. Səmi qara gələn kimi düzəlirlər. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Tamaşaçılarımızı da salamlayıram. Çox sağ olun dəvətə görə. Təşəkkür edirik gəlmişsiniz. Təbii ki, xoşdun. Amma mən istəyirəm, Bakımıza aid bir kollajımız var bizim. Onu təqdim edək, daha sonra studiyamız sayıq. Azəri torpağının hamımız evladıyıq. Bakı bizim anamız, ona canla bağlıyıq. Söz saç ey güneşim, Azərbaycanıma. Əsizdir mənə vətənim, mən bağlıyam.
Bax belə, ən gözəl görüntüləri izlədik təbii ki. Amma Ayxan Zara mənə söyləyir ki, özümüzü qorumaq üçün, məsəl üçün küçədə gedirəm, kimsə gəldi, mənim çantamı əlimdən almaq istəyir. İndi o qədər də, belə deyək də, praktik deyil çantayla kiməsə qapaz vurmaq. Çünki o qədər balacadır, elə bir pambıq da idi. Yəni, mən çox-çox özür istəyirəm, Ayxan qardaş. Bu, Zara'ya da deyirəm, bax, sizə də deyirəm. Özünüzü qorumağın bircə yolu var. Yanımızda bir yar olsun. Öf, sən də laqday bizi belə öldürdün. O ilə də söhbət bağlanır. Yaxşı, bir yarı olmayanlar neynəsin o zaman? Olmalıdır da. Yoxdur axı. Yaxşı, sən milyon dəfə deyirəm. Kişi olaraq gedirsən, bir qapını döyürsən, qızı istədin, qızı verdilər. Mən hansı oğlan qapısını döyüm ki, o verin mənə. Neyniyim? Google-a müraciət edin. Yəni, Bakı adətlərindən onda keçdi alaq o tərəfə. Sizdə Bakı adətlərində belə bir şey varmı? Qız gəlsin qapıya, yox. Amma Fira, masallıda bəlkə elə adət görmüsən, mənim qadarım yoxdur. Demək yoxdur elə adət. Yaxşı, adətləriniz necədir? Seçdiyin yar Bakılıdır, yoxsa yox? Soruşanda haralısan, deyirlər ki, hələ evlənməmişəm. Amma indi deyə bilərim ki, qardaş, mən Naxçıvanlıyam. Ay, Naxçıvanlı dedi, sevindim, oxu. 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 Eşitmişdim sərbətini, gəlib gördüm hörmətini. Gördünüz, düz eləyir. Başa düşün, niyə düz eləyir? Haradandısa, o da oradan olmalıdır avtomatik olaraq. Naxçıvanlıca artıq Ağa Kərim də Bakılı yox, Naxçıvanlı sayılır. Onda Ağa Kərim, sən gəl, bugün Bakı mətbəxi yox, Naxçıvan mətbəxi bizim üçün hazırlayacaqsın. Gəl, aşbazımızın yanına bir keçid alaq. Nə vaxt olacaq bizim? Bişib ki, artıq amısı. Bəli, gürzəmiz hazırdır. Gürzəmiz də hazırdır. Düşbələmiz hazırdır. Dolmamız hazırdır. Düşbərə hazır, dolma hazır, gürzə hazır. Bu, başqa aşbazdır ya. Maşallah olsun demək istəyirəm. Bu nə içindir? Hə, o... O qatıqdır, gürzə üçün, həm dolma üçün. Bunu apara bilərik biz stüdyomuz artıq, onu da aparaq stüdyom. Bunu hara eləyəcəyik? O qutab düzəldəcəyik, inşallah. Ha, hələ qutabımız da var. Bəli. Həm göy, həm ət qutabımız var. A, necə oldu, sabah, görsən ki, göz bunu partlatdı. Gördün. O, kimin gözüdür? Yuxarda olanların gözüdür ki. Ancaq Zaranın işləyirdim. Yəni, siz yiyirsiniz, bizə qalmayacaq məsələsi. Heç də olmaz. Mən sizin əvvəlinizdə hamısını burada dadacam. Sadəcə qulağımda olun ki, söyləyə bilim. Seva, bizim bu Bakı mətbəxinin özünə məxsus bir az özəllikləri var. Misal üçün, burada fincanın da özünə məxsus özəllikdir, xəmir yeməkləridir. Amma daha çox xəmir yeməkləridir, düzdür. Daha çox xəmir yeməkləridir və Bakı mətbəxinin özünə məxsus bir özəlliyi var. Bilmirəm, bəlkə bu paytaxt olduğundan belə olub, bəlkə bu şəhər olduğuna görə reklamdan sonra deyərik. Deyərsən, bəli, reklamlar. Bir gözələ vuruldum, dedim ona dəymə dəymə. Bir gözələ vuruldum, dedim ona dəymə dəymə. Qarşı gözü qaradı, yandı bağrım ona dəymə. Qarşı gözü qaradı, yandı bağrım ona dəymə. Əymə dəymə, ya dəymə, dedim ona dəymə dəymə. Dəymə, dəymə, yandı.
qaraldı, yandı bağrım ona dəymədə. Şu gözü qaraldı, yandı bağrım ona dəymədə. Şu gözü qaraldı, yandı bağrım ona dəymədə. Dansam sevgilimin şəklini gəlsək sevgilim gözəldir sən də gözəlsən Dansam sevgilimin şəklini gəlsək Sevgilim gözəldi, sən də gözəlsən Nazına çatan da fırsada mən çəyən Nazına yəyən Çatan da fırsadan ən çək Qoy onun nazını mən Özüm çəkin Çək onun qarada Qara telini Çək onun qarada Qara telini çək Rənsam çək onun incə belini Çək onun ən qaraldan qaral telini çək Rənsam çək onun incə belini gözünə Satandan Saxla əlini, zavnalan gözlərin Mən özüm çəkim, zavnalan gözlərin Mən özüm çəkim Çək tanrı verdiyin Gözəl qulunu Çək tanrı verdiyi gözəl qulunu Çək dörd bir tərəfin sağı solunu Çək onun kestiyi həyat yolunu Ayaq izlərini mən özüm çəkim Yar görmək də bəla Görməmək ondan da bəla Yar görmək də bəla Görməmək ondan da bəla Seyyida düş yıxıl öl O da bəla, bu da bəla O da bəla, bu da bəla Cananıma can bəxş edirəm Canım gedir əldəyə Cananıma can bəxş edirəm, canım gedir əldən Bu canımın qeydinə qalsam, canan gedir əldən Reyhanı bağban afardı getdi Reyhanı bağban afardı getdi Canımı canan afardı getdi Zənn elədim öldə görüş var hələ Zənn elədim öldə görüş var hələ Zənnimi hicran apardı getdi Zənnimi hicran apardı getdi Səhv elədim hər əməl həqdən gələ Səhv elədim mən əməl həqdən gələrək ki
Səhv etmirəmsə bizim efirimizin qonağı. Yoxsa biz olmayanda olub. Olmuşsunuz? Olmamışsınız. Amma bundan sonra mən tez-tez görmək istəyərəm verilişimizdə. Çünki çox şirin səsi. Çox bəyəndim. Seva ilə aramızda danışırıq, söhbət edirik. Həm səsində nəyisə qəribə bir timbri var səsinin. Həm də özü çox gözəl insandır. Dur. Reklam arası 17 dəqiqə olduğu üçün biz bir-birimizi yaxından, daha yaxından tanıyırıq. Onun üçün də belə şeyləri deməyə haqqımız da olur. Zara, belə səndəki sevgi nədən irəli gəlmiş acaba? Tamam, aşkım, tamam. Çünki mən sürjetə keçid almaq istəyirəm. Sürjetdən dərhal sonra Ayxan inşallah ki, bizə nümayiş etdirər nə etmək lazım. Yox, niyə? Biz özümüzü qorumayaq, yaxşı. Yaxşı, kimsə mən qapazlamaq istədi yolun ortası. Mən neyini, mən özümü nətər qoruyum, saxlayım. Neyiniyim mən? Təbii ki, sənin yanımda bütün günü deyə bilmərəm, mən ora gedirəm, gəl mənlə, məni qorumaq lazımdır. Onun üçün də bu günləri balaca da olsa nəsə göstər ki, biz onu bilək, öyrənək, götürək, bundan sonra özümüzü qoruya bilək. Danışdıq, danışmadıq. Sürətə keçid alaraq biz razı salarıq onu. Hər şey daha iyi programına sevgilim. Türkiyənin sevilən aktyoru Burak Özcevit Bakıya gəldi. Aktyorun Bakıya gəliş səbəbi rol aldığı Kardeşim Benim 2 filminin təqdimatı oldu. Qalada Azərbaycan məşhurlarda iştirak etdi. Mənim üçün aktyorlar arasında olan sima kimi, gözəllik siması kimi Burak Özcevit üstünə birinci yerdədir.
Yol yorğunu olan Burak, hava dəyişkənliyindən xəstə olmasına baxmayaraq, Bakıya olan sevgisindən ağız dolusu danışdı. Yolculuq aslında iyi geçti ama biz biraz yorgunuz. Galiba biraz hasta oluyorum. Siz de takip ettiniz mi bilmiyorum, bizim Avrupa galaları vardı. Şimdi orayı merak ediyorum. Bakalım nasıl? Umarım güzeldir. Onlar çünkü bizim yorgunluğumuzu alıyor. 2 sene olmuştu Bakü'ye gelmeyeli. 2 defa filmle geldim ben buraya. Çok güzel karşıladılar. Gerçekten sağ olsunlar. Bakü'nün bende yeri ayrı. Almanya benim için artık ikinci ev. Ama Bakü'de kardeşlerim olarak görüyorum. Buraya da kardeşim benim filmiyle geliyorum. O yüzden bence özel bir durum var Bakü'nün benim için. Kardeşlik önemli bir nokta. Ben de kardeşimle aynı şeyleri yaşıyorum. Hem anlaşabiliyorum hem anlaşamıyorum. Aslında işte bu filmde verdiğimiz olay. O yüzden ilk filmi çok sevmişti seyirci. İkinciyi de inşallah sevecek. Səmimiliklə diqqət çəkən aktyorun hər kəs həyat yoldaşı ilə bərabər gələcəyini düşünsə də, Özcivit Qalada tək iştirak edəcəyini açıqladı. Həyat yoldaşını yerə göyə qısqanan Fahriyə işi səbəbi ilə Özcividi onu sevənlərin yanına tək yolluyub. Keşkə burada olsaydı. Tabii ben bu organizasyonu bilmediğim için. Keşkə bizimle olsaydı. Aktyora olan sevgini və izdihamı gördükdən sonra, yəqin ki, aktrisa bundan sonra həyat yoldaşını tək qoymaz. Xalqımız digər qonaqlar kimi Burak Özcividi də böyük sevgi ilə qarşılayıb, adımıza layiq yola saldı. Bakü'yə selamlar. Bax, belə elə bizdən də sizə çoxlu-çoxlu salamlar. Filminiz xeyirli uğurlu olsun. Amma mən əminəm ki, bizim 20-si qala gecəsi olacaq filmimizin. Bizim film sizinkindən daha çox belə deyə izlənləcək. Qalma-qal yaradırsınlar. Balı da sənə cavab versin, bir yaqı çıxır. Amma yeri gəlmişkən xeyirli uğurlu olsun söyləyirik. Amma əminliklə söyləyə bilərəm ki, doğrudan da qız qaçırma kino komediyası... Sizin işinizdən də möhtəşəm olacaq. Yağlı da. Durdan bu nə deyir? Azərbaycandan başqa hiç edir. Cür. Oy, çıxarırlar. Amma mən istəyirəm, biz Bakı adət ənənələrindən də biraz da olsa danışaq. Arxan, ailəli sənsən? Ha, Subaysa. Neçə yaşın var? 26, Sabayı bir sinə var. Yox. Hey. Sayır. biz bazar gününə düşürük. Onda birinci günü efirdən belə maraqlı bir video rolik hazır. Birinci gündə efir yoxdur. İkinci günü inşallah ki, Zara, mən istəyirəm siz maraqlı bir video rolik hazırlayasınız. Çünki bizim fəxrimizdir. Bizim belə deyək də uğurlu insanlardan biridir. Kim ki bizim bayrağımızı ucalara qaldırır. Biz səninlə fəxr edirik təbii ki. Amma uğurlarından istəyirəm ilk öncə danışasın. Ondan sonra da artıq keçərik Bakının adət ənənəsinə. Hansı uğurlarımızdan? Yəni bu yaxınlarda yarışlar keçiriləcək. Belə də ki hansı deyirsənsə o qədər uğurların var sənin. Bir-bir sadalaya. Yəni sadalayım hansını yoxsa gələcək. Amma gəl yarışlardan danışaq. Nə yarışlar gözlənilir, hansılarına hazırlaşırıq, hansı ölkələrdə keçiriləcək? Bu ilki planımız demək olar bitdi. Yəni keçən həftə sonuncu yarışımız idi. Respublika çempionatı idi. Orada da artıq 12-ci dəfədir qalib oldum. Maşallah. Maşallah ki, öz olsun. Bundan sonra da gələn il bizi çox önəmli il gözləyir. Dünya Avropa çempionatı var. Ümumilikdə 13 yarışımız var. Demək olar, vətəndə az olacaq. Bildiyiniz kimi, olmasaz da olar. Bildiyiniz kimi, karate artıq olimpiya ailəsinə daxil oldu. 2020-ci ildə. Əlimizdən gəlin eləyəcəyik ki, lisensiyanı ilk növbədə qazanaq və vətənimizə layiqincə təmsil edək. Ayxan, mənə bir şey maraqlıdır. Bugünkü gündə uğurun üstünə uğur gəlir, maşallah olsun. Getdiyim bütün yarışlarda qalibiyyətlə vətənə dönürsən. Bu səndə arxayınçılıq yaratmır. Yox, əstəğfirullah. Sonra işə belə deyək də həvəslə yanaşırdın. İlk uğurlar, addımlar, ondan sonra deyirsən ki, onsuz da gedəcəm qalibiyyətlə dönəcəm, amma yenə də məşq.
vaxtı-vaxtında qidalanma, bunlar hamısı önəmlidir idman üçün. Əlbəttə önəmlidir. Biz elə şey yaraşmaz əslində. Yəni biz bizim məqsədimiz var. Şəxsən öz payıma deyirəm, mənim məqsədlərim var. Hələ gəncəm. Yəni idmanda bu gənc yaş sayılır. Nümunə olaraq Rafael də gətirə bilərəm ki, bildiyiniz kimi 5 qat dünya çempionudur. Yəni ona baxıb örnək ala bilərik. Ona görə gələcəkdə yəni planlarımız var. Məşqlərimiz davam eləyir. Bəzi indi federasiyada problemlər yaşandı, amma bu bizim məşqlərimizin dayanmağı ilə heç bir əlaqəsi yoxdur. Yəni biz davam eləyirik. Anam həmişə söyləyib ki, ağac nə qədər bar versə başı aşağı olar. Biz də əlimizdən gəlin eləyirik ki, medalları qazanaq, amma hər şey öz qaydasında. Təşəkkür edirəm. Ayxan, belə deyək də, yaş həddi. Deyirsən, yaşın həddi yoxdur, yəni idmanda. Amma yenə də yaş olaraq neçə yaşa qədər davam etdirə bilərsin? Artıq Rafael Ağayevin 33 yaşı 33 var. 33 yaşı var. Valla, hər dəfə deyirəm, nə vaxt bitirirsən? Deyək, qardaş, uda bilsinlər ki, mən də qutarım da idmanda. Yəni, nə vaxta kimi ki, alınacaq, necə deyərlər? Güc var. Güc var. Hələ ki, canımız soğudur. Bacardığımızı eləməliyik. Mənə çox maraqlıdır. Bir yarış keçirildi. Yəni, belə deyək də, duel idi. Ortada böyük bir məbləğ var idi. Adları çox xeyifsənəm ki, yadımdan çıxdı. Duel hətta səhər saat 6-da idi. Mənim o qədər marağım var idi ki, mən səhər saat 6-da durub... Karatədə? Yox, karatə deyildi. Bayibis Pravil səhvidir, qaydasız döyüşüdür. Düzdür, adları yadımdan çıxıb. Biri qara dərili idi, biri ağ dərili idi. Amma qara dərili dedi ki... Mayweather'dan McGregor. Ay, sağ olun. Bax, o dueli izlədin. Qarabalayın ağa var. Yenə də Rafaelin sözünə gəlirəm ki, deyir, məni nə vaxt udacaqlar onda. Amma o insan özünə söz vermişdi ki, bu yarışı da qalibiyyətlə dönürəm evimə. Bundan sonra da yarışa stop deyirəm, yox deyirəm. Yenə də qalibiyyəsi onun oldu. Baxmayaraq ki, mən ona tərəf idim, onu dəstəkləyirdim. Fikirləşdim ki, o qalib gəlsək, bəlkə onun puluna bir mənə də keçir. Orada bir siyasət də var idi əslində. Amma bizdə siyasət yoxdur. Bizdə hər şey tatamidə bilinir. Uğurlar arzu edirik. Minnətlərim, sağ ol. Amma indi keçid alıram mən əslində Ceyhuna. Ceyhun, ailəli sən, Dilbər mənə dedi. Yox. Bəli, evdə dinləyirəm. Mən o barədə danışmıram. Yox, o barədədən söhbət getirəm. Mənə maraqlı olan nədir? Hər zaman söyləyirik ki, Bakı adətləri belədir ki, qıraqdan qız almaq olmaz. Ondan sonra... Yaşı olmur ki. İndi Ağakərimdən çıxırıq. Ağakərimi siyahidən çıxırıq, çünki Ağakərim artıq Naxçıvanlıdır. Amma geri gəlmişkən, Naxçıvanlılarda da o adətlənə var ki, qıraqdan qız almaq. Yoxdur, Zara. Hə, düz deyirsən. Səni nəzərə alaraq yenə də səhv dedim, yoxdur. Amma Bakılarda doğrudan bu var, yoxsa yox? Yəni, həyat yoldaşınız Bakılıdır, yoxsa? Dünya vətəndaşıdır. Dünya? Bəli. Yəni, demək istəyir ki, Bakılı deyildir. Yəni, adətində Bakılı adıdır. Yox, Bakılıdır da, Bakılıdır. Yəni ki, o dünya vətəndaşıdır. Keçək növbəti suala. Keçək növbəti suala. Adətən evdən danışırıq. Biz toy maraqdır. Necə keçmişdi toy? Bakı sayağı, yəni belə deyək də. Bakın adətən ənəyəki toy. Sizin toyunuzda necə keçmişdi? Toylar, mən o qədər toylarda iştirak edirəm ki, maşallah hamısı özmünki yaddan çıxıb. Hər şey yaxşıdır, şükür Allah. Yaxşı olsun, adətən ənə, toy adətən ənələri. Yaxşı, hangisi siz danışırım, hangi falan. Görüm... Mən əvvəl onu mütləq qeyd eləməliyəm Ceyhundan bağlı. Ceyhun mənim qızımla bir məktəbdə oxuyub. Deyirəm, mən təsadüfə baxı. Açın, tökün, açın. Özləm, o vaxt mənə müraciət edir, yaxınlaşdı. Avtoqraf, harada yazdırdım. Köynəyimi də, vupusqoydu. Buraxılır. Son zəyində köynəyimdə. Yalnız qismətə bax. İndiyə nə kimi qalıb evdə? Ceyhunla düşmüşük bir neçə tədbir olsun, el şənliyi olsun. Mən yalnız sonra bilmişəm ki, Ceyhun da maşallah özünə məxsus ifası, özünə görə sevilən müğənni olub. Yalnız qismətə bax, heç deyirəm Ceyhun, heç ağlıma gələrdi sən də bu sənətdəsən. Özü də bugün də bir yerdə sənin də
tamaşaçıların karşısındayım sevimli Xəzərimizdə. Onu qeyd eləmək istedim. Yani Ceyhun benim gözümün qabağında böyük. Maşallah. Allah yolunu açıq eləsin. Amin. Maşallah əla gedir. Bir yerdə böyümüşük. Bəli, bəli. Bunlar böyüyürlər. Hamıdır, ayrı rəngizam. Biz böyüyürük ama siz elə qalırsınız belə. Gözləməsin. Mən adət ənənədə, mənim şəxsən, mən öz toyumdan deyim. Mən ailə quranda, mənim yoldaşım kişi toyu. Kişi toyu. Onu el toyu elədilər. Sonra da qadınlı kişili kampaniya. Bəli, Bakılı. Şəhəri. Onu da belə başa düşdüm ki, yenə də kişilər ayrıca yığılmalıdır. Yəni, mümkün deyil. Yox, kişi toyu o olur. İndi də davam edir. Mütləqdir. Söhbəti yox, mütləqdir. Yəni, kişi toyu olur nə üçün? Dost var, tanış var. Yəni, hamını kampaniyaya dəvət edəyəmizə. Çünki ailə ilə ortamda var. Bunları əvvəlcədən çağırırsan, böyük bir qəşəng, küftə bozbaşı ilə, parça bozbaşı ilə, sonra buğlaması ilə. İndi yanda nələri var onlar da, demirəm. Yaxşı da qabağa düşürlər. Mana cöhər, stonsu. Mana cöhəri. Maşallah olsun. Qəşəng necə lazımdır? Nə baş verir, reklamdan sonra deyərsən sən. Mahnıyə keçirik. Kimin ifasını dinləyəcəyik? Ha, o zaman rəngi qədər Bakının qara gözlü qızlarını istəyirdik sizdə. Olsun. Buyurun. Mikrofon götürək. Bakının qara gözlü qızları, ulduzlu şəhərin ulduzları. Sizlərə heyran olub çiçəklər, yollarda qalıb gözləri. Ah, sizlərə heyran olub çiçəklər, yollarda qalıb gözləri. Siz könül oğlayan, siz ürək oğlayan. Arzusu xoş dəmir, gözəllərsiz. Bakın, qara gözlü qızların, gülər üzlü qızların, şirin söz bakı qızların. Bakın, qara gözlü qızların, gülər üzlü qızların, şirin söz bakı qızların. Şəhərlər görmüşəm mən, baxıb çox gözəllər görmüşəm mən. Unutmadım heç zaman sizləri, mehriban Bakı qızları. Ah, unutmadım heç zaman sizləri, mehriban Bakı qızları. Siz könül oğlayan, siz ürək oğlayan. Arzusu xoş dəniz, gözəllərsiz Bakı. Bakın, qara gözlü qızları, gülər üzü qızları, şirinsiz Bakı qızları. Bakı
deyirəm, davam edirik reklamlardan sonra, amma mən istəyirəm sponsorlarımızla davam edək. Verilişimizin baş sponsoru Pemina Xəzdəri Qalereyasına təşəkkürlər düşür. O da sənə. Bəli. Verilişimizin baş sponsoru Pemina Xəzdəri Qalereyasıdır. Pemina Xəzdəri Qalereyasıda siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Pemina Dərbir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq şarım yaraşıq. İcazkarlıq bir sözlə hər şey tapa bilər. Femina Xəzdəri Qalereyasıda tək xəzdəri sevənlər deyil, dəri və dublonka sevən xanımlarımız həmçinin bəylər də baş çəkə bilər. Ünvanımız isə dəyişilməz olaraq sedərək ticarət mərkəzi elit binası A giriş. Təşəkkür edirik Femina və keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Naiti Biskvit Fabrikidir. Hər zaman söyləyirəm ki, öz yerli məhsullarımızı çox sevirəm. Niyə? Həm dadıyla, həm də keyfiyyətilə hər zaman olaraq fərqlənir. Amma vurğulamaq lazımdır ki, Naiti Biskvit Fabrika ilə yanaşı ləzzəti də unutmamalıyıq. Ləzzətin çox elə ləzzətli lokumları da var. Artıq Türkiyəyə gedən dostlarınızdan lokum istəməyəcəksiniz. Azərbaycanda ən dadlı elə ləzzətin lokumlarıdır. Bir-birindən fərqli dadlar var. Qozlu, fıstıqlı, ondan sonra meyvəli, ballı, naxçıvan lokumu da var yeri gəlmişkən. Onun üçün öz yerli məhsullarımıza dəyər veririk, sevirik və evimizdə yalnız Naitinin şirniyyatlarını alıb aparırıq. Həm də qiyməti çox əlverişlidir. Təşəkkür edirik. Naitiyə keçid alırıq növbəti sponsorumuzun. Növbəti sponsorumuz isə xanımlarımızın ən sevimli sponsorlarından biri olan Karaca'dır. Amma Karaca'da kampaniyamız hələ də davam edir. Çeki istehsalı olan 6 nəfərli 18 hissədən ibarət yemək dəstə ayda cəmi 9 mat 90 qəpi, 6 nəfərli 25 hissədən ibarət çay dəstə ayda cəmi 19 mat 90 qəpi və bütün Bagema xrustallərinə 30%-ə qədər endirim sizi gözləyir. Karaca paylaşacağımız çox şey var. Təşəkkür və növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Patron günə baxan tumlarına təşəkkür düşür. Həm vurğulamaq lazımdır ki, patron şirkəti yeniliklərə imza atır hər zaman olduğu kimi. Dadıyla və hədiyələri ilə bütün alıcılarını sevindirir. Dəniz dözü dadı daxilində olan 4-də patron tumlarını dadıb sevmişsiniz, 5-dəni də dadıb sevmişsiniz. Yeni-yeni məhsullar da sizlər üçün hazırlanır. Tumlarla yanaşım, yel fıstığı, suxarilər, ləpələr də əldə etmək mümkündür. Hər zaman söyləyirəm ki, hər evin bir patron olmalıdır. Bizim də sizə tövsiyəmiz patron günə baxan tumları. Təşəkkür edirik və keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Aspol Quru İnşaat Qarışıqlardır. Yerli istehsalımız olan Aspol markası adı altında ən müxtəlif keramik yapışdırıcıları, fasaddaşlar yapışdırıcıları, aralıq doldurma məhsulları, izolyasiya məhsulları, rəngli dekorativ suvaqlar, siment əsaslı və gips əsaslı məhsullar, hovuz üçün keramik yapışdırıcıları, şpaklyovkalar və bir çox məhsullar istehsal olunur. Aspol markası Azərbaycanın ən böyük sənaye komplekslərindən biri olan MB Group Aysen'in məhsuludur. Həmən məhsullar ən müasir standartlara cavab verir. Aspol keramik yapışdırıcılarının kisəsinin içərisində bonus danışıq dəqiqələr var. Məhsullardan istifadə edərək həm uğurlu təmir etmiş olacaqsınız, həm də bol-bol danışacaqsınız. Həmən bonus dəqiqələri həmçinin MB Group'un Carrella Keramics və Vavilon keramik yapışdırıcılarında da var. Necə deyərlər danışmaqdan doymayacaqsınız. Təşəkkür edirik və növbəti sponsorumuzdan danışaq. Növbəti sponsorumuz isə Niyel Saray. Xoşbəxt gün həm özəl, həm də fərqli olmalıdır. Niyel Saray bu fərqliliyə və özəlliyə xüsusi zövqdə əlavə edib sizin üçün yeniləndi. Artıq kənara getməyə ehtiyac yoxdur. Şəhərin mərkəzində yerləşən Niyel Saray öz əsrarəngiz toy zalları ilə sizin xidmətinizdədir. Yalnız Niyel Saray sizə həyatınızın ən vacib gününün sevincini daha çox insanla bölüşəsiniz deyə toyunuzun canlı izləmə xidmətini də təklif edir. Fərqli menyu və qüsursuz xidmət. Bununla yanaşı sərfəli qiyməti də təbii ki unutmuruq. Xəyallarınızda canlandırdığınız toyunuzu bizimlə gerçəyə çevirə bilərsiniz. Əlaqə nömrəsi isə 050-430-95-66. Növbəti sponsorumuza keçid alırıq. Növbəti sponsorumuz isə Kaspi Uşaq Bağçalarıdır. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus bölmələri üzrə tədris aparır və Axşərdən Əsmi rayonunda Bakı xanı və Əhmədli qəsəbələrində yerləşir. Digəri isə İngilis bölməsi üzrə fəaliyyət göstərən və Nərimanov
rayonində yerləşən Kaspi Beynəlxalq Uşaq Bağçasıdır. Kaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Əlaqə nömrəsi isə 070 370 74 08. Sonuncu sponsorumuz isə Allergof Spray. Allergof Spray allergiya xəstələri və toza həssas insanlarda yarana biləcək fəsadların qarşısını almaq üçün istifadə olunur. Toz genəlliyi ilə təmas sizə və övladlarınıza ömürlük allergiya təhlükəsi yaradır. 6 yaşa qədər uşaqların toz təması xüsusilə yola verilməzdir və bu körpələrdə ömür boyu davam edən allergiyaya səbəb ola bilər. Allergiyanı zərərləşdirmək üçün siz Allergof spreyi xalça, pərdə, döşək, yastıq, yumşaq uşaq oyuncaqlarına və maşının parça örtüklü hissələrinə püskürdün. Spreyin tam təsiri üçün əşyaların qurumasını 1 saat gözləmək tövsiyə olunur. 6 ay müddətində qapalı məkanlarda allergiyanın əziyyətini unudacaqsınız. Uşaqlar üçün tam təhlükəsizdir. Allergof spreyi Respublikanın hər yerində Zeytun, Zəfəran və Kanun aptiklərindən ala bilərsiniz. Təşəkkür edirik bütün sponsorlarımıza. Da. Çox sağ olsunlar ki, bizimlə bərabərdirlər, amma bir elanım olacaq. Bu ilk dəfə olaraq ölkəmizi Pantin Altın Kələbək mükafatlarında iştirak edir. Bu il ilk dəfədir. Baxmayaraq ki, 44-cüsü keçilir. 43 keçirilənlərdə iştirak etməmişik. 44-cüdə nəhayət ki, Azərbaycanın 3 dəyərli sənətçilərimiz təmsil edir. Amma Azərbaycanın ən parlaq ulduzu nominasiyası üzrə yarışan Röyam, Mir Yusif və Nigar Camala səs verib onlardan birini qalib etmək sizin əlinizdədir. Səs vermək üçün pantinmöcüzə.az saytına daxil olursunuz və sevdiyiniz ulduza səs verirsiniz. Qalib 10 dekabrda İstanbulda Pantin Altın Kələbək mükafatlarında elan ediləcək. Onun üçün də uğurlar arzu edirik hər üçünə, amma mən yenə də öz sözümdən dönmürəm. Səsimi, bizi sevənləri çağırıram ki, Nigar Camala dəstək olsunlar. Çünki istəyirəm ki, Nigar Camal qalib olsun burada. Əminəm ki də, necə ruslar deyir ki, pobedit silni işim. İnşallah ki, uşaqlarımız var, şəkilləri hazırdırsa deyim. Elan etmişdik ki, iki balaca balamızın, belə deyək, hər şey daxil gözəli seçəcəyik. Həm bəy, həm də balaca qızımız olacaq. Bir oğlan, bir də qız. Artıq qaliblərimiz ekranlarınızdadır. Bu günləri bunların şəklini təqdim etdik. Amma inşallah ki, ikinci günüm valideynləri ilə bərabər studiyamızda səbirsizliklə gözləyəcəyik. Dəyərli sponsorlarımızdan dəyərli hədiyələr də təbii ki, mütləq olacaq. Amma uşaqlarımızın şəkili like vasitəsilə qalib seçilib. Onun üçün də uğurlar arzu edirik. Gələn ay hansı nominasiyalar olacaq? Kimləri seçəcəyik, kim qalib olacaq, bunu verilişimizi izləyin, biləcəksiniz. Amma mən bu iki balıya uğurlar arzu edirəm. İnşallah ki, hər ikisi öz valideynlərinin fəxri olarlar. Amin. Tanımıram, inşallah ki, ikinci günü verilişdə daha yaxından tanış olaraq adlarını da bilmirəm. Elə verilişdə yenə də adlarını da bilərik. Uğurlar arzu edirik, ikinci günü canlı-canlı studiyamızda gözləyirik. Öz təşəkkürlərimizə edək. Bizi bəzəyib sizə təqdim edən insanlara təşəkkür düşür. Saç və makyaja görə hər zaman olduğu kimi Anarın Akademiyasında çalışan bütün ustaları buradan salamlayıb və təşəkkür edirik. Amma bu həftə bizim əziyyətimizi çəkən iki gözəl xanıma təşəkkür düşür. Saçlarımıza görə istəyirəm Pərvanə xanıma təşəkkür edək. Makyajımıza görə isə Aytəkin xanıma təşəkkürlər düşür. Cahan qrupunun geyiminə görə kimə təşəkkür edirik? Brend Karizmatikanı Ülviyyə xanıma yeni kolleksiya gəlib, buyursun bəylər müraciət eləsinlər. Aha, geyimimizə görə isə biz təşəkkür edirik. Artıq 3 ildən çoxdur ki, bizi hər zaman gözəl sizə təqdim edən Mango'ya təşəkkürlər düşür. Amma xüsusən də vurgulamaq istəyirəm ki, Park Boulevard'da yerləşən Mango'ya xüsusilə təşəkkürlər düşür. Əziz xanımlarımız bu həftə tək xanımlar deyil, bəylərimizdə. Yavaş-yavaş sağollaşmağa doğru gedirik. Amma mən istəyirəm aşbazımıza yaxınlaşaq yenə də sonda. Adil ustam, gəldiyiniz üçün çox sağ olun. Maşallah olsun ki, hazırladığınız yeməklər hamısı çox dadlıydı. Əliniz dərd görməsin. İnşallah ki, başqa yerdə sizinlə yenidən görüşərik. İnşallah. Amma efirdə də yeri gəlmişkən pis olmazdı. Ara sıra gəlib bizi belə bax dadlı yeməklərlə sevindirəsiniz. Gəldiyiniz üçün var olun. Sağ olun. Mənim də bir sözüm olacaq icazənizlə. Təbrikiniz var. Bəli, buradan qardaşım olan adı Yusif. Təbrik edirəm. 3 yaşı tamam olsun, adı Yusif. Sizdən də təbrik gözləyirəm. Biz də ürəkdən
təbrik edirik. Xoşbəxt olsun, hər zaman gözəl günlərini təbrik edək inşallah. Amma elə yaxşı ki, təbriki yadıma saldı, çünki bizim də təbriklərimiz olacaq. Bizim Tovuzlu gözəl bir nənəmiz var, Tünzalə nənəm. Bu günləri Tünzalə nənənin nəvəsinin 20 yaşı tamam olur. Onlar onun yanında olmasalar da, hal-hazırda Rusiyada yaşayırlar. Yenə də hər zaman öz nəvələri ilə ürəyi döyünür. Mən istəyirəm buradan 20 yaşı tamam olan adını bilmirəm haraya, Nigarı təbrik edək. Böyük kız olasan, xoşbəxt olasan, nəniyə də yaxşı baxın, çünki o bizim göz muncuğumuzdur. Növbəti təbrikimiz olacaq bizim dəyərli operatorumuzun anasının doğum günüdür bu günləri. Ləman xanım, sizi ürəkdən təbrik edirik. İnşallah ki, hər zaman ailənizlə bərabər xoş günlərinizi qeyd edəsiniz. Elə biz də sizi efirdən təbrik edək. Kimin bir də ad günüdür? Səidin ad günüdür bu günləri. Elə Xəzər ailəsində çalışır. Səid, sən də ürəkdən təbrik edirik. Xoşbəxt ol. İndi yavaş-yavaş sağollaşaq, amma görüşmək ümidi ilə sağollaşırıq. Sonda mən istəyirəm ki, bütün qonaqlarımıza təşəkkür edim gəldiyiniz üçün. Amma təşəkkür etməmişdən öncə mən istəyirəm etirəm halva haqqında qısaca olaraq təşəkkür də etsin və danışsın. Buyurun, mikrofon. Təşəkkür. Yox, danışa bilərəm ki, o belə bir şey. Təşəkkür edə kim bişirib? Bu evdə pişiriblər, onunsa təşəkkür edirəm mən. Bax belə. Normalda. Bu, elə bir şey, sırf Bakıda olur da, o, səməninin suyundan olur, elə bir şey, buğdanın suyundan olur. Soğan alvası deyilər. Eşitmirəm ki, nədir? Bu nətər oxuyur toylarda, mən hələ anlamadım. Bu, danışmaqda olur da, belə bir şeylə. O, səmən alvası sayılır, soğan alvası deyilir. Elə bir şey, ancaq bu, Bakıda olur. Mən bilirəm, başbazımızda təsdiqləyər. Bu, buğdanın suyundan, səməninin suyundan hazırlanır. Kim hazırlayıbsa əlləri qollar var olsun. Düzdür, çox sağ olsunlar. Amma sonda elə istəyərdim Ehtiramdan və Ceyhundan bir mahnı eşidək. Duetlə də verilişimizi yekunlaşdıraq. Bu həftə bu qədər, gələn həftə görüşmək ümidi ilə. Zansız mənəm, cismim nə gərək, yəy, can Bakılımdır. Zansız ey mənəm, cismim nə gərək, cayam Bakılımdır. Mən sevdiyim o sevgili canam Bakılımdır, Dilbər Ceylan Bakılımdır. Zahiyyəm deməm cənnətdə olam, yar huri qılmayaya. Zahir demə cənnətdə olar huri qılmam cənnət, Bakı duyur huri qılmam Bakılım deyil. Xanəndə müxəyyən şəvq ilə çal, çar kəmanı. Ey belə xanəndəm oxuyan şəvq ilə çal, çar kəmanı. Kim sevsə bu gözəl adətlər mütləq Bakılım deyil. Nərdəyək vətən nam ilə ölməkdə şərəf duyur şərəyəm deyil. Bizlərdə vətən nam ilə ölməkdə şərəf dur əxlaq ilə xəlqin sevən insan Bakılım deyil. Seydava sən yazdım oxuyanlar eşidərlər. Seydava sən yazdım
oxuyanlar eşidənlər əhsən söyləyəcək tazə qədən xan başılıb duray Avzəri diyarı Xəzər kənarı Avzəri diyarı Xəzər kənarı Başıdır 32 kəndini iftixarı Avalam başıdır 32 kəndin iftixarı Hər kəndin özünə görə şöhrəti şanı Hər kəndin özünə görə şöhrəti şanı İlahi bəxş eləyib bizə bu məkanı Çox şükür ilahi bəxş eləyib bizə bu məkanı Çatıb o soranlar Bizlərə ildi gəlib Çatıb o soranlar Bakımızda çox olubudur meyvəli bağlar Bakımızda çox olubudur meyvəli bağlar O bağlara axışıbudur xeyli qonaqlar O bağlara axışıbudur xeyli qonaqlar Nə o bağ O çağlar çox eyib Nə o bağ var, nə qonaq Nə də ki, o çağlar Sən o vaxt bu kənddə Qatarala getdin İndi səndə yoxsa Qatarada yoxdur Dalınca bir qatar Durlala duruşdu Sən gedəndən Bəri durlalara da yoxdur Dalınca bir qatar Durlala duruşdu Səndə yoxsa durnalar da yoxdur Hər il yaz gələndə köçəni düz bağa Çıxar odun ağacdan ax tutu yığmağa Paslardan baxar odun sən sola sağa Sökümlər indi o paslara da yoxdur Paslardan baxar odun sən sola sağa Sökümlər indi o Sana da yoktu Ne günlerdi Ne vaxtlardı Nece şirin Nece de sevim Nişanlardı İstirik var idi Doğmalık var idi Bir de şahidi Sevgime köhle bağlardı Ne günlerdi Ne vaxtlardı Nece şirin Nece de sevim Nişanlardı İstilik var idi, doğmalıq var idi Bir də şahidin sevgimə köhnə bağlarını Sən canandı bu can Yanağı yablı kalır Sürməli ceyranı bu can Qaçanda baxırsan Hələ bir iki ceyranı bu can Baxırsan keçmişinə Keçmişi avar idi Bir yarı var həcrin Onun adı Gülvar idi Bir yarı var həcrin Onun adı Gülvar idi Üzüm aydandı gözəl Göz qaşı qapqar idi Bir yar var, həzünün oğlanı gör